Şəmkirdə istixana təsərrüfatları geniş yayılıb. Belə istixana sahiblərindən biri də Kəmalə Bayramovadır. Uzun illərdir istixana fəaliyyəti ilə məşğul olan sahibkar bildirib ki, əsasən dekabr ayından əkilən pomidor becərilir və ziyan vericilərə, müxtəlif xəstəliklərə qarşı dərman preparatlarından istifadə olunaraq yetişdirilir. Burada 30 nəfər daimi işlə təmin olunub. Mövsümi işlərdə məhsul yığımında isə işçilərin sayı 50-60 nəfərə çatır. Bütün işçilərin gediş-gəlişi təmin edilir. Həmçinin sahibkar tərəfindən onlara səhər və günorta yeməyi verilir. Yetişdirilən məhsulun əsas hissəsi xarici ölkələrə, əsasən Rusiya bazarlarına ixrac edilir. Bu il demək olar ki, başqa illərə baxanda sahibkarların problemi nisbətən həll olunubdur. Rusiya bazarlarına çıxışda heç bir problemimiz yoxdur. Sağ olsun, başda hökumətimiz olmaqla sahibkarlara kömək eləyirlər. Məhsullarımızı Rusiya bazarlarına normal şəkildə 5-6 gün müddətinə çatdıra bilirik. Bu da o deməkdir ki, sahibkarın maddi vəziyyəti yaxşıdır. Sahibkarın vəziyyətinin yaxşı olması demək olar ki, yeni iş yerlərinin yaradılmasına, işçilərin əmək haqqı ilə təmin olunmasına böyük kömək göstərir. Bu il o da başqa illərə baxanda, bu il artıq özümüzün yerli bazarlarımıza çıxış çox yaxşıdır. Əvvəlki illərə baxanda demək olar ki, sahibkarı elə yerli bazar da qane eləyir. Məhsul yığılıb bazara çatdırılanda müvəqqəti işçilərimiz də olur, amma qış uzunu demək olar ki, biz daimi işçilərimiz var, onları da isti yeməklə, nəqliyyatla təmin edirik. İstixanada çalışan işçilər də onlara göstərilən diqqət və qayğıdan razı qaldıqlarını bildiriblər. Çox, bütün fəhlələrə çox gözəl qulluq elənilir, çox gözəl. Hər şey yaxşıdır, çox gözəldir. Allah, belə nətər deyim, canlarına sağlıq versin. Allah belə yaxşı ruzilərini versin. Mirqəmər Mənsimova, Kəmran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Şəmkir.